Test 5. Aşağıdakı xəritədən hansı məlumatı əldə etmək olmaz? Xəritəmizə baxdığımızda burada sinoptik xəritə əks etdirilib. Sinoptik xəritəyə əsasən biz hansı məlumatı əldə edə bilmərik, bizdən bunu istəyir. A variantını oxuyaq. Bulutluluq. Həqiqətən də sinoptik xəritəyə baxdığımızda biz bulutluluğu təyin edə bilərik. Belə ki, məsələn, bu məntəqəmizdəki mərkəzdəki dairəyə diqqət etirsək, sarı rəngdə qeyd edilib. Bu onu göstərir ki, burada bulutluq yox səviyyəsindədir. Başqa bir məntəqəmizə baxaq. Bu məntəqəmizdə isə dairənin bir hissəsi qara, bir hissəsi isə sarı rəngdədir. Yəni bulutluq təqribən 50%-dir. Başqa bir məntəqəmizə baxaq. Burada isə dairəmiz tamamilə qaradır. Yəni bulutluq 100%-dir. Bizdən olmaz istəyir. O yüzden digər variantı keçək. B variantı. Atmosfer cəbhələri. Sinoptik xəritəyə baxdığımızda göy rənglə soyuq atmosfer cəbhəsi, qırmızı rənglə isə isti atmosfer cəbhəsi əks etdirilib. Deməli, bu da bizim doğru cavabımız etməz. C variantına baxaq. Yağıntının növü. Sinoptik xəritəyə baxdığımızda mavi dairə formasında yağışı, mavi ulduz formasında qarın əks etdiyini görə bilərik. Bu da doğru cavab etməz. D variantına baxaq. Küləyin istiqaməti və gücü. Sinoptik xəritədə küləyin həm istiqaməti, həm gücünü təyin etmək olar. Məsələn, Kiyev şəhərinə diqqət edirək. Burada aşağıda qeyd edeyim. Burada mərkəzi dairəyə birləşən xətt görürük ki, sol tərəfdən birləşib. Yəni, bu, hakim küləyin qərb küləyi olduğunu əks etdirir. Yəni, küləyin istiqamətini təyin etmək olur. Mərkəzi dairəyə xətt hansı istiqamətdə birləşdirilibsə, külək həmin istiqamətdən əsdiyini əks etdirir. Bəs gücünü necə təyin etmək olar? Həmin bu düz xəttdə birləşmiş xətlər var ki, uzun xətlər 2 bal, qısa xətlər isə 1 balı əks etdirir. Kiyev şəhərində bir uzun, bir qısa xətt əks etdirilib. Bu isə Kiyev şəhərində küləyin gücünün 3 bal olduğunu göstərir. Bu da doğru cavab etməyəcək. Doğru cavab Y variant edəcək. Yağıntı miqdarını iqlim xəritələrinə əsasən təyin etmək mümkündür. Məlumat üçün onu da qeyd edim ki, sinoptik xəritələrə əsasən biz həmçinin orta sutkalı temperaturu təyin etmək mümkündür. Məsəl üçün, bu məntəqəmizdə biz mənfi 14 dərəcə temperatur görürük. Yəni, orta sutkalı temperatur mənfi 14 dərəcədir. Bundan əlavə, biz həmçinin mütləq və minimum atmosfer təzyiqini də göstərə bilərik. Bu xəritədə antisiklon təsvir edildiyi üçün mərkəzdəki H bizim minimum təzyiqi göstərəcək. Bundan əlavə, həmçinin sinoptik xəritədə eyni mütləq təzyiqə malik olan, nöqtələr birləşdirən qapalı, səlis, əyri xətt olan izobarları da təsvir etmək mümkündür. Məhz burada qeyd etdiyim bu xəttlər həmin bu izobara nümunədir.